Prezident İlham Əliyevin Respublikada kənd təsərrüfatının, o cümlədən pambıqçılığının inkişafı, yerli istehsalın artırılması, əhalinin məşğulluğunun yüksəldilməsi, torpaq sahələrindən səmərəli istifadə olunması barədə verdiyi tapşırıqların icrası istiqamətində bölgələrdə zəruri işlər görülür. Neftçala rayonunda qabaqçıl pambıq ustaları bu ildən əkində yeni üsullar tətbiq edirlər. Buna misal olaraq tanınmış pambıqçı Əli Bala Səlimovu deyə bilərik. 50 ilə yaxındır ömrünü torpağa bağlayan qabaqçıl pambıq ustası əmək ordenli Əli Bala Səlimovla Neftçalanın Xolqaraqaşlı kəndindəki pambıq tarlasında görüşdü. Təcrübəli mütəxəssis 2018-ci il təsərrüfat ilində 30 hektar sahədə çiğ dəkini apararaq respublikada ən yüksək göstərici ilə məhsul əldə edərək birinciliyi qazanıb. Belə ki, o hər hektardan 58 sentner ağ qızıl toplayıb. Bu ildə 30 hektar sahədə pambıq əkən əmək qəhrəmanının məqsədi 62 sentner məhsul əldə etmək və bununla da yeni rekorda imza atmaqdır. Bunun üçün o, vaxtında sahələrə agrotexniki qulluq göstərib, ziyanvericilərə qarşı mübarizə tədbirləri aparıb. İndi pambıq tarlasının hər kolunda 30-a qədər pambıq qozası görmək mümkündür. Fermer pambığa göstərdiyi agrotexniki qulluqdan başqa yeni üsul tətbiq etməklə bu məhsuldarlığa nail olub. O hesab edir ki, pambıq kolunun boyu nə qədər uca olarsa, məhsuldarlıq çox yox, az olar. Məhsuldarlığı əldə etmək üçün, demək, pambığın boy nöqtələrin vurmalıyıq. Bu pambığın boy nöqtələrin vurulması və yan budaqların vurulması o deməkdir ki, pambığın yuxarı yarısında qoza formalaşıb. İndi demək olar ki, hər bir pambıq kolunun üstündə 20 dənə, 25 dənə formalaşmış qoza var. Bunu da ən aşağı 3 qrama vuranda hər qozanın çəkisi. Bu 60-dan yuxarı məhsul deməkdir. Pambıq ustası qeyd edir ki, yaratdığı bu yeni təcrübə bütün fermerlər tərəfindən tətbiq olunsa, məhsuldarlıq hər il daha da artar. Dövlət tərəfindən pambıqçılığa edilən dəstək, yaradılan münbit şəraitdən başqa, bu da fermerlərin sosial rifah halına öz müsbət təsirini göstərər. Mütəxəssislər də yeni üsulun məhsuldarlıq üçün vacib olduğunu qeyd edir. Düzdür, pambıqda uc vurma ümumiyyətlə var, vururlar. Eyni zamanda o yan budaqlarının vurulmasını da tətbiq etməklə pambığın, məhsuldarlığın artırılması üçün zəmin yaradıb. Hesab edirəm ki, fermerlər pambığın uzurması ilə yanaşı yan budaqlarında da uzurma aparsalar, daha məqsədə müvafiq olar, daha yüksək məhsuldarlıq əldə olunur. 30 hektar pambıq sahəsinin 20 hektarında elit bəyaz altun sortu əkən pambıq ustası Əli Bala Səlimov bu sortun iqlimə uyğun olduğunu qeyd edir. Bu sort həm də pambıqçılığın gələcək inkişafı yolunda bir körpüdür. Elit toxumun əkilməsi müəyyən fermerlərə tapşırılmışdı ki, gələcəkdə həmin məhsuldar toxum Respublikanın müəyyən fermerlərinə paylansın və gələcəkdə bu məhsuldarlığı artırmağa kömək eləsin. Kənd təsərrüfatı naziri yanında 14 şura üzvündən biri olan Əli Bala Səlimov bu il Respublikanın qabaqçıl pambıq ustası Fatma Hüseynova ilə yarışacaq. Pambıq ustası həm savadına, həm də zəhmətinə güvənən bütün pambıqçıları bu yarışlara qatılmağa dəvət edir. Tural Kərimov, Kürçaylı Məmmədov, Ölkə Xəbər, Neftçala.